Wagner özel hərbi şirkətinin rəhbəri Yevgeni Prigojin Baxmutda döyüşməyə davam edəcəklərini açıqlayıb. Bu barədə Prigojin özünün Telegram kanalında paylaşım edib. Prigojin bildirib ki, Rusiya Müdafiə Nazirliyi hərbi əməliyyatları davam etdirmək üçün Wagner'i lazımi silah-sursatla təmin edəcəyinə dair söz verib. Onun sözlərinə görə o, Wagner'in Baxmutda istədiyi kimi hərəkət edə biləcəyi barədə təminat alıb. Rusiya Müdafiə Nazirliyi ilə Wagner arasında qarşılıqlı əlaqəni ordu generalı Sergey Suravikin idarə edəcəyi deyilir. Xatırladaq ki, mayın 5-də Prigojin silah-sursat çatışmazlığı səbəbiylə Rusiya Baş Qərargahının komandanı Valeri Gerasimova və Rusiyanın Müdafiə Naziri Sergey Shoigu'ya etiraz eləmişdi. O, mayın 10-da qoşunlarını Baxmutdan çıxaracağını bildirmişdi.